Bir neçə gündür mətbuatda paytaxtın Suraxanı rayonunun Bülbülə və Əmircan qəsəbələrində hepatit A virusuna kütləvi yoluxma ilə bağlı xəbərlər dolaşır. El arasında sarılıq adı ilə tanınan, xüsusilə də Suraxanı rayonunda yerləşən 87 və 154 nömrəli tam orta məktəblərin şagirdləri arasında aşkarlanan bu yoluxucu xəstəliyin içməli su vasitəsilə yayıldığı iddia olunur. Suraxanı rayonunda hepatit A virusunun aşkarlanması ilə bağlı yayılan iddialardan dərhal sonra Səhiyyə Nazirliyinin Respublika Gigiyena və Epidemiologiya Mərkəzinin Azərsu Açıq Səhmdar Cəmiyyətinin mütəxəssisləri ilə birlikdə mərkəzləşdirilmiş içməli su şəbəkəsinin laborator müayinə üsullarının tətbiqi ilə yoxlamalara başlayıb. Yoluxma çixli əllə, çixlənmiş su gigiyenik qaydalara riayət etmədikdə baş verir. Və bununla əlaqədar hal-hazırda əksepidemik tədbirlər aparılır, yəni monitorinqlar keçirilir ərazidə, həyətlərdə olan su kənləri, su anbarları yuyulur, təmizlənir, dezinfeksiya tədbirləri aparılır, məktəblilər arasında da bu xəstələr qeydə alınır, məktəblərdə də olan kənlər yuyulur, təmizlənir, zərərsizləşdirilir. Laborator müayinələrdən sonra məlum olub ki, Azərsu Açıq Səhmdar Cəmiyyətinin sözügedən əraziyə verdiyi içməli su standartlara tam uyğundur. Su tam nəzarət altındadır. Monitorinqlar, dediyim kimi, laborator müayinələri aparılır, bakterioloji suyu müayinələri, kimyəvi müayinələri aparılır. Yəni, Azərsuyun suyu tam standartlara cavab verən bir sudur, yəni ki, heç bir problem yoxdur o suda. Onu da qeyd edim ki, əgər yanvar ayının əvvəllərində xəstəlik hadisələri müəyyən qədər var idisə, indi bir qədər azalma müşahidə olunur. Qeyd edək ki, ötən ilin noyabr ayında Mingəçevir və Yevlax şəhərlərində də hepatit A virusuna kütləvi yoluxma faktı qeydə alınmışdı. Rəsmi qurumlar hazırda ölkə ərazisində epidemioloji vəziyyətin nəzarət altında olduğunu desələr də, hepatit A virusu təhlükəsi cəmiyyətdə böyük təşvişə səbəb olub. Xüsusən də övladı məktəbdə təhsil alan valideynlər narahatlıqlarını gizlətmirlər. Valla sarılı xəstəliyini çoxdan bilirdik, ancaq bu qədər bilmirdik də, onu qoruyurdun. Düşən adamda 6 ay gözlənilirdi. İstər yeməyində, istər təmizliyində hər şeyinə fikir verilirdi. Amma A kimi bilmirdik, elə sarılı xəstəliyi kimi bilirdik. Yenə də gigiyenik qaydalara əməl eləmək, bir də yeməyinə ciddi fikir vermək lazımdır ki, uşaq hər şeyi yeməsin də. Bilirsən, uşaq hər şeyi istəyir, amma gözləmək lazımdır ki, yeməsin hər şeyi. Bugün də hətta o səsi mənə atdılar ki, qaynamamış su uşaqlara verməyin. Aha, yəni ki, bunu, bütün valideynlər bundan narahatlıq geçirir, bəli. Valla, düzün deyim ki, elə dərindən qorunmuruq. Çünki uşaqlar körpədir, məktəbdə nə qədər tapışırsan da yenə də özlərini gözləmirlər. Amma ki, necə deyim, yəni çalışdıqca qorunmağa çalışırıq. Yəni, hətta bu xəstəlik rayonlarda da geniş yayılıbdır. Yəni, burada heç yayılmamışdan qabaq rayondan xəbəri gəlmişdi ki, o xəstəlik çox yayılıb. Çoxdur, ətrafımda çoxdur, həmən xəstəliyə yoluxan çoxdur. Hansı məktəbdir? 226, 87. Çoxdur. Suraxanı rayonu. Suraxanı rayonu, Əmircan. Yoluxanlar dəqiq diaqnoz qoyulubmuş, yəni hepatit A-ya yoluxub. Qoyulub. Dəqiq lap, necə deyim, qapı qonşumda uşaqlar 8-də mi, 9-də oxuyurlar. İkisi də uşaqlar evdə bu dəqiqə sarılıqdan yatırlar. Amma gərək məktəb axı müdiriyyət desin gəlmir dərsə. Amma mən şəxsən öz nəvələrim üçün qorxuram. Deyirəm, aparma anasına, müəllimə deyir, yox, uşaq gəlməlidir. Hə. Amma hələ uşaq gəlməlidir, uşaq o hepatitə yoluxsa, bəs onun müalicə xərcini kim ödəyir? Məcburdur ki, valideynlər evlatlarına desinlər, qaynamış su versinlər. Qaynamış su versinlər daha yaxşı olardır. Çünki xəstəlik var da, hardansa var. Onu deyən mənəm necə nətər, amma var bu xəstəlik, bəli. Bəs hepatit A virusunun içməli su yolu ilə yoluxması həqiqətdirmi? Yoluxucu infeksiyalardan qorunmaq üçün nələrə diqqət etmək lazımdır? Adiyyəti qurumlar hepatit A virusu ilə mübarizədə hansı tədbirlər görürlər? Bugün sabah saxlamadan bütün bu suallara aydınlıq gətirməyə çalışacağıq.